Salam, hər vaxtınız xeyir olsun, hörmətli İnkişaf TV izləyiciləri. Biz hal-hazırda Suraxanı rayon Hövsan qəsəbəsi ərazisindəyik və sizlərə narkotik vasitələrin qanunsuz dövrəsinə qarşı Suraxanı rayon polis idarəsinin əməkdaşları tərəfindən apardıqları mübarizə ilə əlaqədar rayon sakinləri arasında keçirilmiş sorğu, eləcə də qeyd olunanlarla bağlı sakinlərin fikirlərini sizlərə tanış etmək istərdik. Xeyir olsun. Özü təqdim eləyən zəhmət olmasa. Mən Şaiq Muxtarov Əhmədoğlu. Daxili İşlər Nazirliyinin Suraxanı rayon polis idarəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövrəsindən bağlı keçirdikləri bu mübarizədən, apardıqları bu mübarizədən razısınızmı? Bəli, çox razıyam. Komandayla bağlı. İndi biz görürük ki, son vaxtlar burada müşahidə olunur ki, bu vəziyyət çox azalıb. Məsələn üçün, mən təşəkkür edirəm bu polislərə. Məsələn üçün, bu yoxdur. Narkomanla bağlı belə şeylər yoxdur. Bayramov Kamran Abdullaoğlu. Kamran bəy, bildiyiniz kimi